Buradan Prezident İlham Əliyevə səslənirəm. Bilirəm sizin bəlkə də TikTokunuz var, bəlkə də yoxdur, dayı onu da bilə bilmərəm. İnşallah ki, mənim bu səsim sizə və sizin qohumlarınızdan hər kiməsə, sizi tanıyan birisinin qarşısına çıxar. Mən inanın Allaha, bu günə qədər mənim, bax, sizin tərəfdən mənim bir qəpik gəlirim yoxdur. Çox şükür Allaha, bu günlərim, bu həyatda, bu günə qədər sizdən bir qəpik gəlirsiz dolanmışam. Bu günə qədər nə atam var, nə qardaşım var, nə bir iş yerim var. Nə dövlətdən gələcək bir manatım var. Bir uşaq, bir anam, bir Allahımdan başqa heç kimim yoxdur mənim bu dünyada, heç kimim. İndiyənə qədər müraciət eləməmişəm, amma mənim paylaşdığım sonuncu bir video var. Qazimizə aid. O videodan sonra özümü tuta bilmədim. Dedim, cəhənnəm mən. Mən cəhənnəmcəyik. Bəs bizim o qazimiz, qucağında körpə balası ilə evi nə gündə? Nə yaşayışda? Görmürsünüz onu. Niyə görə onların haqlarını başçılar yeyir? Niyə görə bizim haqqımızı başçılar yeyir? Qazı qoyublar 1100. 1100-ü adlayandan sonra 20 qəpikdən yazır. Bəs mən bugün işləmirəm. Bugün işləmirəm. Mənim kimi görür nə qədər insanlar var. Siz tərəfdən mən bir qəpik gəlirim yoxdur. Neyniyim mən? Millət qorxur müraciət eləməyə. Millət qorxur sizin adınızı çəkməyə. Hətta mən bunu bax qorxa-qorxa əsəsə çəkirəm ki, indi Allah bir gəlib mən tu aparacaqlar. Aparacaqlarsa eybi yoxdur. Bəlkə mənim kimi, mənim bu mesajımdan sonra mənim kimi bir neçəsinin canı qutaracaq. Mənim həyatım məhv olacaq. Eybi yoxdur, mən buna da razıyam. Amma belə olmaz ki, belə olmaz ki, görün, xahiş eləyirəm. Cənab prezidentdən, başçılardan xahiş eləyirəm. Millət bu günə qoymuyor. Qaz idarələrindən xahiş eləyirəm. Baxın, verdiyiniz qaz qaz da deyil. Vurmuşsunuz ora havanı, il sonudur deyənə milləti qırıb batırırsınız. Mən bir dənə peçi yandırıram evdə, mənə bir aya 80 manat qaz pulu gəlib. 80 manatlıq mən nə yandırdım burada? İndi deyirsən ver. Verirsən ver, vermirsən kəs. Gəl kəs. Nəylə verəcəm? Nəylə verəcəm? Nəylə dolanacam? Hara gedirəm, savad tələb eləyirlər. Afsiyantlıqdan başqa yolum qalmır, xadimətçilikdən başqa yolum qalmır. Xadimə istəyən də yoxdur. Afsiyant işləyirsən, bizim millət elə bir hərəkət edir ki, demək ki, afsiyant işləyirsənsə bunların hər dediyini eləməlisən, hər dediyinə göz yummalısan. Müdiriyyətlər deyir, saat, səhər saat 10-da gəl, axşam saat 12-yə kimi. Səhər saat 10-dan axşam mən saat 12-yə kimi. 12-də mən gələcəm evə, gəlin xeylağıyam. Xadimətçilik olsun, yenə elə. Saat 12-yə kimi saxlayırlar. Rayon yerində işləyirəm, Ağcabədində işləyirəm. İşləmirəm daha doğrusu, işim yoxdur. 3 gün işləyirəm.